Mən sizin erməni ilə ringdə döyüşünüzü görmüşəm. Onlar o vaxt demişdi, Şəxriyarı mən qurban kəsəcəm, nə bilim, belə edəcəm, belə edəcəm. Van Damme döyüşə baxırdı. Van Damme? Bəli, bəli, Van Damme. Siz mənə elə belə olan bilməyin. İşte mənim ətrafımda, məni görən insan, məndən başqa heç kim inanmır ki, mən onu da bilərəm. Belə də bizim sözlə desək, onun mal balası kimi onu döydüm. Dədə baba sözündən desək, onu döydüm. Və onun həqiqətən onu niyə görə? Onu mən belə də uda bilərdim və onun mən əlini spesiyalə vurdum yerə. Ağıllı adam gedib vuruşar orada. O vaxtlar belə bir şey vardı. Məsələn, Dağıstan idmançıları çəkənlərdə mən Allah heç vaxt şans verməmişəm. Heç vaxt. Çünki bizim danışdığım idman növü çox demək olar ki 21-ci əsrin idman növlərindən biridir, populyar idman növü. Yəni bu deyilən MMA. Mən əvvəl döyüşçü olmuşam, bəli, müəyyən səviyyə vaxta kimi döyüşmüşəm. Sonra baxmışam ki, karyeramda məşqçilik karyerası alınır, keçib məşqliklə məşğul olmuşam və bugünkü yönətimdə məşqçiyəm. 10 ildir, 10 ildir döyüşmürəm. Yəni, mən sırf döyüşlə hazırlaşdıram. Yəni, tanınmış deyək ki, Azərbaycanda tanınmış və dünyada tanınmış Nəriman Abbasov. Özünüz niyə davam elətdirmədiniz? Bu idman növü bilirsiniz də, nə idman növü də, döyüş növü də. Özür ki, biraz qarışıq döyüş növü də. Bizim dilə desə, belə deyək də, qarışıq döyü, qaydasız döyüş növü də. Ağıllı adam gedib vuruşar orada. Mən də götürdüm. Əlbəttə bu bir zarafatdır. Yəni, müəyyən vaxtı gəldi. Karyeramda gördüm ki, məsəl üçün, dayanmaq lazımdır. Amma mən istəyirəm ki, bu MMA-da pravilər burada, qaydalar burada həddindən artıq çoxdur. Məsəl üçün, nə olmaz, hardasa mən baxdım bir dəfə nizamnamaya, bir 54 dənə nə olmaz var orada. Siz elə bilməyin ki... Ən əsası nə olmaz? Misal üçün, deyək ki, elementar bir din, deyək ki, məsəl, sümüklər, məsəl üçün, əks hissəsindənsə, oradan bu hissəni, məsəl üçün, deyək ki, də, bir çənlə buranı vurmaq olmaz. Yəni, əksinə vursan ki, əlbəttə burada atkriti pırlom ola bilər, sınıq ola bilər və çıxılar. Çünki sən insanı şikəst edirsən. Bir də var ki, siz sərbəst vura bilərsiniz üzünə, məsəl üçün. Misal üçün deyək ki, 3 nöqtə yeri dəyməmiş diz vurmaq olmaz, saçdan tutmaq olmaz, gözə əl salmaq olmaz. Misal üçün, onurqa sütunun üstünə sırf ora vurmaq olmaz. Həmin o bir döyüşlük kontraktda sizin onurqa sütununuz, hətta ölsəniz belə, yəni hadisə baş versə belə, siz hər bir şeyə qol çəkirsiniz. Orada bütün bəli, ciddi zədələr, beyin zədələr alınması falan başlamış, yəni sınma, onurqa sütunun sınması, boyun falan. Yəni bu hadisələrə siz özünüz qol çəkirsiniz. O Amerika filmlərində var, pulla döyüşdürürlər. Bunlar da qaydasız döyüşlər. Hə, onlar bilirsiniz, onlar qaldı deyək ki, 41-45-də qaldı, belə deyək də. Onlar deyək, müharibənin əvvəlində qaldı. Ola belə bir söz. Bilirsiniz də, o dövr qaldı onda. O elə bilir ki, o əvvəl imno ondan baş verirdi ki, icazə verilmirdilər və onları gizli klublarda deyək ki, onları keçir, o döyüşləri təşkil edirdilər. Amma ki, indi hal-hazırda ki, icazə, rəsmi icazələr var, federasiyalar yaranır. Mən məşqçilik həyatı çox çətin həyatdır. Məndə belə bir xarakter, belə bir xüsusiyyətim var ki, mən bir işlə məşğul olsam, o işi tamamlamalıyam. Bax, ona görə mən elə o məşqçiliyin, belə deyək ki, ona mənə böyük gəlir də yoxdur. Amma mənim o elə bir o xarakter. Siz niyə eləyirsiniz ki bunu? Bax, o maraqlıdır. Bax, o bir dənə o prinsip var məndə. Yəni yaxşı döyüşçülərimiz var. Dünyada yəni öz sözünü deyən və çox konkurensiyalı uşaqlarımız var. Ona görə alınır, məşqçilik məsələsi alınır. Amma ki, deyim ki, o siz sual versiniz ki, məsəl üçün, o sizə məbləğ, böyük məbləğlə gətirir, belə deyil. Uşaq vaxtına heyvan saxlamışam. Mən məsələn quşları sevirəm. Mən onları indiyənə kimi saxlayıram. Çox insanlar məsələn ola bilsin vaxtı ilə utanardı məsələn onu harada qeyd eləmək, izah etmək üçün də. Amma mən onları saxlayıram. Bu günkü də məni yaxına tanıyansa da bilir ki, mən vaxtlarımı çox vaxt onlarla keçirirəm və istirahət edirəm. Tamaşaçılara demək istəyirəm ki, siz heç deyərsiniz ki, Şəhriyar bəyin 39 yaşı var. Bəlkə də artıq 40 olub. Bəlkə də elədir. Bəlkə də xəbər 40-dır, bəlkə də xəbərimiz yoxdur. Bu idmanın nəticəsidir, hə? Demək olar ki, da idmanla çalışıram ki, indi özümü formada saxlayam. Düzdür, əlbəttə, indi pandemiya dövründə icazə vermirlər. Amma çalışırıq ki, çöldə, bayırda qaçırıq, məsəl üçün, müəyyən hərəkətlər edirik ki, özümüzü formada saxlayıq. Əlbəttə, mümkün çox çətinlik çəkirik ki, çünki idmançıların hazırlanması çox çöldə. Uşaqlar xəstələnir, məcbur olur ki, çöldə hazırlaşaq. Yəni ki, məsələ fikir verib, pandemiya dövrünə başa düşürük. Əlbəttə, insan sağlamlığı hər bir şeydən, yəni insanlarımızın yaşanması bu önəmlidir.
Amma mənə elə gəlir ki, idman zalları gedikir, açılmalıdır, açılım olmalıdır. Məncə problem olmalıdır. Mən sizin erməni ilə ringdə döyüşünüzü görmüşəm. O barədə danışardınız. O necə hiss idi? Necə qarşı-qarşıya gəldiniz? Nə, ora bax o döyüş olanda düzdür, mən onları elə bir ciddi rəqib heç vaxt hiss edəməmişəm. O vaxtlar belə bir şey vardı. Məsələn, Dağıstan idmançıları keçənlərdə mən onlara heç vaxt şans verməmişəm. Heç vaxt. Heç vaxt mən onlara şans verməmişəm. Eyni zamanda da fikirləşin, erməni ilə mənim döyüşüm olanda mənim anamın ad gününə düşürdü, aprelin 10-una. İndi mənim tələbəm aprelin 10-u yenidir, kəmər müdafiədə, o da ondan düşüb. Fikirləşin ki, o hadisə baş verəndə, o olanda, o vaxtı bunlar bilirsiniz, genosid ermənilərin də bunların belə bir genosid, 15-ci ildə olan bir hadisə var. Onlar türklərə qarşı belə bir onların genotis arminə. Onlar o vaxt demişdi, Şəhriyar mən qurban kəsəcəm, nə bilim, belə edəcəm, belə edəcəm, indi belə elə danışmış. Mən həqiqətən çox bərk xəstələnmişdim. Ola bilsin ki, məsələnin məsuliyyətinə adam bərk xəstələnə bilər. Çünki niyə görə? İnsan istər-istəmə prejimani keçirirsən. Bunu nə qədər desək də ki, insan özündəki ucaran belə ola bilər, məsələn, müəyyən məsələ ola bilər. Və mən sabahsı gün döyüş olanda mən dedim, mən həqiqətən mənim halım pisdir, mən xəstəyəm həqiqətən. Araz ağalar olun. Deməli, akvarium otel var onun, onun içində olub. Hətta onlar dəvət edən Van Damme-da döyüşə baxırdı. Van Damme? Bəli, bəli, Van Damme-da. Siz mənə elə belə olan bilməyin. Van Damme həmən döyüşə baxırdı. Fyodorla ikisi oturub, onlar yan-yana. Qarıxmayın. Hə, qabağı çox maraqlı olur. Deməli, tamaşaçılar işidirsiniz, Van Damme Şəhriyar bəyin döyüşünə baxmağa gəlir. Döyüşünə, bəli. Ya desə ki mənə görə gəlib biraz üstdən qoymuş oldu. Mən zarafat edirəm. Əlbəttə ki, yəni imna sırf mənə görə gəlib. Belə bir şey. Mən onun heç bir tanışdığım yoxdur. Yəni mən onunla heç bir tanışdığım yoxdur. Hətta məndə belə bir xarakterim uyğun deyil ki, mənim yanımda ola bilsin. Adamlar çox adam, hamı onunla gəlib şəkil çəkdirir, mən gəlib şəkil çəkdirmədim. İndi Vandam da hər dəqiqə ələ düşənsə bir şey deyil axı. Deməyim nəyə gətirirəm? Və mən çıxdım o döyüşə həqiqətən birinci round, çünki mən istədiyim kimi döyüşü qurmuşdum, birinci round. Mən çox danışmamışam bu haqda. Deməli, mən çıxmamışdan qabaq, həqiqətən, mənim başım gicəllənməsi, ondan bir saat qabaq, mən əl-üzümü yandı, mənim burnumdan qanaxma getdi. Və mən burnuma pambıq qoymaq, orada hətta o döyüşdə görəndə görəcəksiniz ki, burnumda pambıq. O döyüşdən əvvələ, döyüşə girməmişdən qabaq var. Döyüşə girməmişdən qabaq var. Ay, mənə əl eləmə də, mənə deyir ki, mənə baxa, mən sizə deyir. Yox, mənə baxmaq. Siz mənə baxın. Döyüş yerinə gəldim. Orada döyüş akvarium otelin, həmən o Croc City-nin içindədir akvarium otel. Orada otelin içindəndə xod var zala. Deməli, o zala keçdik, zalda şu Razminka eləyəndə gün başım gicəllənir. Mən 15 dəqiqə qalıb belə bir döyüşdən sonra mənəm. Mən Razminka eləyirəm, arxa görüm başım gicəllənir. Həqiqətən halım hissdir. Amma planlaşdır, necə planlaşdırmışam ki, bu mənə fikirləşmişəm ki, bu mənə bək zaxvata biz yəni məni tutsa, müəyyən vaxtdan sonra bu yorulmağa başlayacaq, mümkün deyil. Orada müəyyən hərəkətlər edirəm ki, bu yorulsun, bu çox güclü istəyirsən. Həqiqətən də o moment, bu situasiya elə bil ki, mən nəyi arzulaydım, bu gəldi, həmən situasiya yarandı. Həmən situasiya yarananda mən birinci raundu yorulmuşam. Fikirləşir ki, gücüm yoxdur, o mənim əlimə belə düşüb, o uşaq adamı belə boğaraq. Və onu elə götürmüşəm, boğa bilmirəm. Gücüm çatmır. Niyə? Güc yoxdur, yox, bir dənə belə güc çıxa bilmirəm. Güc yoxdur. Dedim, ay Allah, hələ də yenə də həm bu fiziki düşməyib, gücüm də yoxdur. Bir moment oldu, ikinci raundun ortalarında elə oldu, mən qola yaxşı voleybol edirəm, ağrıcı fən dedim. Moment düşdü, mən qoluna voleybol edirəm, elə bir canım qutardı da. Yəni belə bir, onunla belə bir döyüşümüz oldu. Özünüz təəccüblənmişdiniz qalibdə. Yəni, təəccüblənmişdiniz. Mən xəstə idiniz ona görə. Mən sizə bir şey deyim ki, bax ona görə deyirəm ki, orada məndən başqa, bax, ümumiyyətlə mənim ətrafımda, məni görən insan, məndən başqa heç kim inanmır ki, mən onu da bilərəm. Çox adam edir ki, mən prosto döyüşə çıxıram. Mən özüm çıxanda və axıra kimi bilirdim ki, onu da yazıram. Mən mümkünəti yox. Nəyə görə inanırdınız bu qədər? Məndə belə bir şey, mən əgər məsəl üçün dedim falan şey falandır, mütləm o nəyin bahasına, o mənim ölümün bahasına da olsa, mən onu həll edirəm. Düzdür, həyatda indi alınmayan mən 100% heç nəyə bir garanti yoxdur, bu söz yox. Amma belə bir xarakterim var da, mən bunu dedimsə, bu mütləq axıra kimi bilirdim. Sizdə bir brilliant üzük var və o nə məsələ idi? Bilirəm ki, uzun illərin söhbəti də bu. Bəli. Deməli, mən Rusiyada keçirilən, bu vaxt da bu MMA tələtlə inkişaf edəndə Rusiya insanları cəlb edilmək üçün belə bir şov elədilər. Deməli, bütün hər çəkidən bir nəfər, 20 nəfər idik, biz 6 ay yaşadıq, bitirdi.
indiki Sankt Peterburg'da yaşadı. Bayez kanalı bunu canlı düz çekti, sonra canlı ve 6 ay çekiliş oldu, onun sonra canlı verilip ama 1 il getdi verilir. Finalda ben Çeçenle dövüştüm. Çeçen'de ben şehirleri böyle öldüreceğim, böyle keseceğim, aydın mesela da böyle şeyler olur. Ve ben orada dedim ki, ben Xaskanova uduzsam, o vaxt da çok büyük bir səsgüye səbəb oldu. Ben gidip rəqsləm, rəşk oldum, idman atacağım. Həqiqətən də Xaskanovla mənim döyüşüm oldu. Düz döyüşümün olması üçün Xaskanov özüm balinsiyaya atdı, güya bu xəstələnib. Mən getdim balinsiyaya dedim, utan ayıb olsun sənə, gəlib döyüşümə aldım. Döyüşe de 2 gün qalıb. Və onu mən çəkdim, gətirdim, onu belə deyə, bizim sözlə desək, onu mal balası kimi onu döydüm. Dədə baba sözündən desək, onu döydüm. Və onu həqiqətən, onu niyə görə? Onu mən belə də uda bilərdim. Və onu mən əlini spesiyanlə vurdum yerə. O demişdi, mən şaxları belirləyəcəm, onu pervoround deyə, onu bu sükert əlim vuracaq. Və mən onu spesiyanlə döydüm və sonra boğdum və onu əlim vurdum yerə. Əlim vurdu yerə və ondan sonra onu bıraxdım. Yəni belə deyək. Və əlbəttə ki, biz onun o turnirin qalibinə brilliant üzüyü verdilər. O vaxtda MMA-da. İndiyənə kimi mənə durulub, səhv eləmişsə 10 dənə brilliant qaşları var üstündən, alqızıldandır. Yəni belə bir hadisə də olub. Xatirə və mən bütün Qarabağda ümumiyyətlə əziyyət çəkən fərq yoxdur. Orada bizim yemək pişirənimizlə, maşın sürənimizlə, həkimimizlə, hər birisinə qarşısından biz baş əyirik və bugünkü gün onların hesabına biz azad belə, belə deyək ki, müsahibə veririk və biz onlarla fəxr edirik hər birinə ayrı-ayrı olanda. Və həqiqətən ikinci Qarabağ müharibəsi göstərdi ki, bizim millət olaraq formalaşmağımız və insanlar belə deyək ki, hərbiyə olan münasibətimiz də tamam 190 dərəcə dəyişdi. Onlar bilsinlər ki, biz onlarla fəxr edirik. Təşəkkür edirəm. Minnətdaram, çox sağ olun. Sizin kimi Azərbaycanın təmsil edən dünyada, bayrağımızı yüksəklərdə tutan insanlarla biz fəxr edirik. Yaxşı ki, varsınız. Minnətdaram, sağ olun. Sizə də yaxşı proqramlar, səhifələr. Baxışlar, necə deyərlər, sizin TV-yə yaxşı baxışlar.